kanala abone olmağı və bildirişlər açmağı unutma. İndi müharibə başlayacaq. Ad günü mübarək 1935. Bu arada xanların ad günüdür bugün, səhv eləmirəmsə. Bugün paylaşılacaqsa video. Xanlar, səni bir daha təbrik edirəm. Düzdür, 10-cu dəfə təbrik edirəm. Burası da yadımda qalmasan nəcəbsə, ona görə harda gəldi təbrik edirəm. Bu videoda da əbədələşsin sənin sənə təbrik. Luigi, bu müharibədir. Biz artıq müharibədəyik. Nə olub? Nə deyir? Hə, silahla durmaqlarına görə deyir, yəqin ki, soruşdu. Aha, limon görürəm burada. Salerin yanına qalxın yuxarı və bləz, stresslərin nə yerin qoyublar? Görünür ki, Aşa bugün sakitdir. Buna bax, silahlar cüblə. Əməli başlı müharibədir ki. Və mən Tommy yenə topal oldu, qalxmaq istəmir. Bunlar ki, siz kimsiniz amıq, sən kimsən? Düzdür ki, Karlo onu özü öldürdü Don. Həy, bləd, bilsəm, başın qarpız kimi partladı. Haa, kaftar hələ də ohohoymuş. Karlo'nun fərqli olaraq. Açıyorum qapını. Tak, burada nə? İçkidir, içkidir. Tak, yuxarı mən necə qalxın bəs? Yenə lombuq eləyirəm. Həyat nə tərk edir? Yaxşı dər şey. Heç nə deyir, qoruma axırana hər yerdə olmalıdır. Bu nədir bu arada? Bu nədir burası? Skladdır nə? Açıq daynalar burada. İndi bəlkə snayper var, oradan şaq qoydu ki məsələ. Aha, bu Tommy Gunn-dir, stolun üstündə. Bütün oğlanlar hamısı vəziyyətdir, hazır vəziyyətdə. Onun arxası izə gedirik, Morellan. Yox, birinci zəiflətməliyik. Morello onun öz polisləri var, öz siyasətçiləri var, hətta hakim də var onun arsenalında. Hamısını alıb öz tərəfimizə çəkməliyik. Birini həyatına nöqtə qoysaq, o bizlər də başa düşəcək ki, Gilotti, Gilotti-ni öldürmək lazımdır. Gilotti oğlunu öldü deyə. 32-ci ildən bəri Gilotti bizim çoxları... Gilotti-di öldürməliyik, babşim. Oğlunu birinci öldürdü, indi özünü. Будет много шума, бухло, шлюхи, фейерверк. Он даже подготовил речь для прессы. Aha, gəminin üstündə parti eləyəcəkmiş. Парни с пушками. Кто еще станет вписываться? Get, babşim, onu məhv elə orada, partidə. Ясно. Təşkil çox olacaq, qəqəsələ. Çox bəyən məmnuniyyətlə başına bir iki gülər. Gilotti düzdür, pis adamdır. Amma qoyun deyil də, yəni lom deyil. Bilir ki, hamı yoxlamaq lazım gəmiyə gələndə. Конечно, ты его нахер застрелишь. Загляни в гальюн у носа корабля. Местный уборщик получает от нас долю, он припрятал там... Gəminin burun hissəsinə get, orada silah gizlədilibdir. Gəminin vaxtısı bizim bratvamızdır, yəni. Дождись, когда урод начнёт толкать речь, и только тогда всади ему пулю в лоб. Heşən, gözdə camat arasında. Ясно. А как же мне вернуться на берег? Сами поле сейчас в доках, как раз работают над этим вопросом. Встреться с ними, и они сообщат тебе об остальных. Maraqlı tema başlayırmış. Maraqlı baş. Этой мрази Гилотти конец, босс. Он вас больше не побеспокоит. Gilotti sizi bir daha narahat eləməyəcək, boss. Babşı, mənim xoşuma gəlir bu Tommy və işini görməyib. Məsuliyyətlə görür işini və Saleriyə çox sadiqdir. Deməli, qısa yenə bir daha izah edeyim. Xətti itirənlər, söhbətin xəttini itirənlər, ipini itirənlər üçün. Gilotti var idi. Gilotti'nin yadınızda adısa bir dənə gədə vardı. Vurduq maşınla, maşındakını öldürmədik. Sonra kilsədə getdiyi öldürdük. Ya o, ya da ki, ölən. Deyəsən, ölən. Ölən Gilotti'nin oğluymuş, təsadüfən oldu. Öldürmək istəmirdik, bilmirdik ki, odur. Amma öldürdük. İndi 32-ci ildə, indi 35-di, 32-ci ildən bəri Gilotti bizim işlərimizə pox qoyur.
İndi biz gedirik Don Morello'nu zəiflətmək üçün adamlarını məhv eləməyə az-az Gigliotti Don tərəfində idi. Ona görə Gigliotti'ni öldürməyə. Gigliotti yəqin ki, böyük ehtimal fəslin adından, fəslin adı ad günü mübarək deməkdir. Yəqin ki, öz ad günüdür. Ad günü münasibəti ilə gəminin üstündə parti təşkil edir. Partidə isə biz, təbii ki, o nitq söyləmək istəyən vaxtı alnının ortasını piu eləyəcəyik. Onu orada sərəcəyik, səsküyü yaradıb qaçacaq. Yəni, bu missiya gəmi missiyasıdır. Bəli. Deməli hanı maşın, maşın bir dənə bu oyunda ləzzət eləmişsiz nədir? Yəni hər dəfə maşın təmir olunur. Yoxsa maşın elə həmişə əvvəlki kimi xarab qalsaydı, yəni sağlam maşın yox idi bizdə indi. Və bu maşın bu arada sizə deyim çox qəşəngdir, çox rahat dönür eləyir, çox rahat idarə olunur. İndi görürsüz, çox rahat, çox əladır. Burası biz sürücü deyilik də, yəni bizdən sürücü çıxan deyil. Deməli belə, mənə gəlir ki, bu mafiya oyunu çox maraqlıdır əslində. Mənə ləzzət eləyir bu oyunu oynamaq. Düzdür, elə də çox baxış toplamır, amma baxanlar var. Ona görə də həm baxanlar var deyə, həm də ki, bu oyun mənim özümə xoşdur deyə, bu oyunu böyük ihtimal axıra kimi bitirəcək. Böyük ihtimal yox, bir pop problem çıxmasa axıra kimi bitirəcək. Oyunu təxmini yarıya qədər keçmişik, mən bildiyim qədər. Bəlkə də yarıdan bir az az, bəlkə bir az çox, amma təxmini yarısını keçmişik də. Və oyun, mən deyim, məyus eləməyib. Oyunda məyus eləyən yeganə şey özüməm də, yəni mənim oynamağım. ki bəzən lom, çox lomcasını oynaya bilirəm. Ta, kara gedirik buradan, hə, buram. Get olsaydı maşınla düz buraya kim gələrdim. Biletləri hazır eləyin, xanımlar və cənablar. Nədir bu? Oxuyaq görək nədir bu? Heç bir şey. Gecəyə qədər əyləncə, fişənglər falan olacaq. Sam'ı tap deyir. Sam anı. Bıh, buradaymış Allah. Görünmür, ha, səndə dəvətnamə var. Mənim dostlarım biraz bəhli sahədəndir, mırtdaşılır birbirindən. Orada bir dənə matros, başı çox pis incidir, başını çırpı varasa, dırnaq arası. Amma forması tərtəmizdir, matros forması, ged onu götür. Bu nədir? Məktub. Gigliotti tələblər eləyir, tak. Ancaq biletdə adamlar buraxılır. Ekipajın, yəni adamların, daha doğrusu işçilərin bara giriş olmayacaq. Mən orada olacam və öz yaxın adamlarla bir yerdə olacam. Gəminin ekipajı, gəminin komandası hər şübhəli davranışa diqqətlə çeləməlidir. Bax, nəzarət eləməlidir. Nəsə pox bir vəziyyət olsa, işə dayanı. Bu nədir? Morello'nun kartı. Yaxşı. Davay, gedə görüm paltar hanı. Paltar anı. Tak, paltar axtarıq. Bu ax paltarı geyməliyik biz. Dayan, bura gəlmişik biz. Dayan, içəridə nəsə sual işarəsi var. Yəqin buradadır. Tuvaletin içində. Oy, belə ayaq ölməyib, valla. Burası əsas odur ki, bizə temanın ortasında mani olmasın, qaqaş. Ayda, nə bez pantofcasını görünürsən, Tommy. Əli görünür. Heç kimi heç nə görmədim. Yaxşı, gedək. Daha get, daha! Arada bug'lar olur, görünməyən divar falan, yəni nəsə atlanır. Mən inanırdım ki, sən halal iş tapasın özünə. Gəmi biraz zaralaşan kimi get çeyləm. Gəmi də bu arada budur. Uff, nə boydadır o gəmi. Gəmiyə bağlayıq.
А ясно, с Халерным за дедичей. После речи будет фейерверк, мы подплывем, когда он начнется. Heç nə, get, gəmi biraz aralaşan kimi gəminin uç hissəsində silah var. Get götür o silahı, silahı götürəndən sonra da Giliotti nitq söyləyən, nə damıq mə? Aa, Sam'ın yanına qayıt deyir. Aa, bilet lazım imiş yəqin. Biz ara gedirik, ala. Salieri, Giliotti nitq söyləyəndə, gözdə çıxanda camat içində vur alnından sonra fişənglər başlayır, fişənglər başlayandan sonra gəmi var, balaca qayıq gətirəcəyik, motoru qayıq. A, Polly də məzələnir, deyir, yaraşır ha sənə kostüm, motoros kostümü. Davay, səni gözləyirlər. А, yeni sən, hə, yeni yamamıq. Yeni yam, elə yeni yam. Думаешь, у него получится? Biz fikirləşsən alınan görəm. Уверен, что он грохнет Гилотти. Гилотти öldürəcək bəli, amma gəmidən qayıtmaq, gəmidən çıxmaq, yəqin mələklər ona kömək eləməlidir. Nə mələk yamıq? Biz ona kömək eləməliyik. Düz dedi, bu arada. Ну, пошли. Yaxşı gedək. Motorlu qayığı bunlar gətirəcəklər fişənglər zamanı ki biz səs günün arasına qaça bilək. Yaxşı gedək. Giliottinin ad günü münasibəti ilə təbrik eləyək. Ну что, ты уже закончил? Ну, oldu, qutardın amma, hə, qutardım. Bu dəqiqə qutardım. А то уже гости жалуются. Ты хочешь отмыть здесь сортиры? Как скажешь. Пройдись тряпкой по всем палубам. А, гальюну təmizləməyə getməliyəm. Oy bilə, bura nöqtəni niyə o başa qoyubdu bu? Silah tap. Amma nöqtəni niyə dünyanın başına qoymusan? Biz əvvəl görməmişik, görüşməmişik ki, yox, çətin. А, tağa səni tanıyıram. Bağışlayın, mən bu şəhərdən deyiləm. Amma qırıl burdan. Nə vardım ki, sən elə deyirsən qırıl burdan. Gəminin uç hissəsində nəsə bir tema var, onu tapmalıyıq. Ha, bu gəminin uç hissəsi deyil, bu gəminin arxa hissəsidir. Bu arada buna bax. Oo, bir dənə nəhəng şeyə baxın bu mexanizmə. Çox qəribədir. Tak. Bu nədir? Aç görüm qapını. Sorğu sual eləməliyik bir iki adamı. Kapitandır. Bu kapitan bizə lazım deyil. Buna biz girişimiz yoxdur. Rədd ol, deyir, işinlə məşğul ol. Düz deyir belə baxanda. Hamı mənə qarşı burada neqativ davranır. Çünki mən matrosam sadəcə. Matrosun işi də... Aha, bu da çox vəzifəli adamlardır. Yaxşı, sən nəsəsən? Aa, bıraxmır bizi içəri. Deyirsən, kim sən amıq? Bəlkə bıraxasınız, siz mən... Bıraxın ki, edim də, iyyy. Yaxşı, burayla düşək. Aha, bu nədir? Hə, bundan sonra sual eləmək lazımdır bizə. Amıq. Təm... No, uverin, что он в машинном отделении валяется бухой. Aha. Xadiməçini görməmsən burada, buraları yuyan. Deyir, yox, amma böyük ehtimal aşağıda mexanika olan yerdədir. İçkilidir, alkaşlıq eləyib orada sərxoş sərxoş halda uzanıb ardasa. Yaxşı, tak, ara gedir, bura gedir, ora gedir, ora nədir görəsən. Konkret buranı göstər, özümüzdən pürkülçəni axtarmıq. Aaa, heç tələsmirdin, amıq deyir. Tommy, düzdür. Orta palubada tuvaletdə silah gözlərmişəm, gizlətmişəm. Bizdən çox bir palıba yuxarı, stolun üstündə də açar. Açar anı burada, açarı götürürük, gedirik tuvaletə, tuvaletdə silah götürürük. O bilinə püskürtürün, ola. Mənim adımı bir də səksən, sənin meydini... Sənin meydini dənizdə tapacaqlar, hə, təbii ki. İçkilidir də görmüsən, baş xarabdır. Düz deyir, damıq, niyə adını çəkib palit edirsən? Bura çıxırıq, bu mərtəbədədir tuvalet. Gedirik tuvaletdən silah götürməyə. Sonra da gedirik, Giliotti çıxış eləyən moment, onu şap eləyək. Bitsin.
Aa, mən sən bilirəm, sən Salerinin bandasından mənsan. Nə eləyəsən? Birincisi, yaxşıdan sən çırpacağım. Ay, bağışla. Döymək istəyirəm, niyə döyə bilmirəm? Bəlkə bunu belə atmaq olur suya. Olmur. Məndən necə döyüm bunu mən? Mən bunu necə döyüm? Hə, Q düyməsindən, üzr istəyirəm. Uf, getdi. Qan olmadı ki, alay heçəram. Götür bədəni. Uy da, qan olacaq üstüm. Tak, bunu suyun arxası... Mən məntiqə görə suya atmaq lazımdır. Bunu ata bilərəm. Vso. Getdi. Heçəram qan olmadı ki. Yox. Amma yerdə qan gördüm də orada. Hə, heç bir şey. Tualetə giririk. Üzə bizə açdılar əslində kimliyimizi. Aha. Unitazın içinə mi soxub silahı bilə? Yox, yox, üstə. Где же ты, сука? Amma hardasan? Silaha deyir. Aha, arxasındaymış. Neçədə nə gülləmiz vardı? Say məhduddur, hə? Təbii ki, məhduddur say. Yaxşı, gedək. Yaxşı baxış bucağı olan yer tapın. Allah, tapdıq. Bura çıxırsam, vəsə, ən yaxşı yer buradır. Yoxsa bura. Şeytan deyir əslində, şeytan demir əslində, məntiq deyir ki, bu nə canlı doldur. Hə, gedək. Aha, yaxşı baxış bucağı buradadır. Bundan yaxşı baxış bucağı üçün yer, ala, burada da pişənglər deyir. Aha. Biz burada indi Giliotti-ni şaq eləyirik, şaqqalayırıq. Giliotti o gedən gedir. Aradan çıxır. Bəli, alqışlara ehtiyac yoxdur. John, salam, hər şey zordur, bəyənsən hər şey. Barda hər şey yaxşı süzürlər. Sağlığıma dənəyik. Xoş gördük. Əylənin. Əylənəsiz bir dəqiqə, səbir eləyin. Ala, sən niyə götün elədi, hə? Aha, pişəkləri gözlə. Mən partimə xoş gəlmişsiniz. Yəqin ki, bilirsiniz, çətin zamanlardır. 3 il bundan əvvəl Billy, mənim doğulum bu dünyanı tərk elədi. Banditlərin razborkalarının qurbanı oldu. Vəbanın... Terrorizm adlı vəbanın şeyi oldu, günahı oldu. Həmən o gündən bəri arzuladığım ilk şey, tək şey o mafiyanın kökünü kəsmək. Bugün mənim 50 illiyimi qeyd edirik və Lost Heaven üçün yaxşı gələcək qarşılayırıq. Mən elan edirəm ki, mafiya üçün bizim şəhərdə yer yoxdur, biz onları Krisa kimi dənizdə boğacaq. İndi isə fit də füşəng olacaq. Giliotti öldür. Giliotti öldü. Vəsə o qaz missiya qutardı. Ha, hara getməliyəm, nə eləməliyəm? Qaç, qaçaq, qaçaq, qaçaq. Ay da bunun içinlə getməliyik iminlə. Niyə? Tak, 12 gülləmiz var. 12 güllə bir adam öldürməliyik. Öldüm ala. Bilmirəm. Ay, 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 canım qıldı yenə. Bə nətər olur belə tez ölür bu.
Оба да Томи Курука хэтти! Allah, mən də deyirəm, onlar niyə belə canımı ağırdır? Hamısında şeymiş, revolver məndəkindən imiş. Ayaq! Dura başla bilet ağzımın içində. Uy bilə, nətər ucuz qurtuldum türlər demiş. Tərpənmə amıq, kim tərpəndir deşik deşik eləyəcəm. Hə, nə oldu? Ay belə bura getməli elə. Və orada kimsə pulemyotlandı. Tommy Gunnlandı orada. Bir dənə getdi. Uff, nə tər qoydu la. Tak, bir dənə. İki dənə. Dura başla özdə o. Nə oldu la? Yəni özü-özünə güllə vurur orada. Nə olur, başa düşmürəm. Aa, poli var orada. Of, yenə qoydular bir dənə. Aha. Tak, poli ilə sən bizə kömək eləyir orada. Ədə canım qılda qalır da, mən nətər vurum onu. Mən cındırdı, gözləyir ki mən çıxım vurum. Vursun. Birisi öldü. Ha. Çıx, çıx, davay, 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 tulla. Ala, birdən buraymış elə, çətmə. Davay, davay, sür, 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 sür. Camat qaçır, şəhlər partlayır, gilyotinin meydi orada yerlə bir pol süpürür. Fəsil tamamlandı. Vizyon, ay şey, bəxt gətirərmiş də, fəslin adı budur. Bəxti gətirərmiş də. Aha. Bizi yoxsa bizim arxamızda düşüblər. Biz düşmüşük kiminsə arxasıca. Şeyin arxasıca düşmüşük. Virjodu, Virjodu nədir o var idi. Malorenin qardaşı. Amarello, Malori nədir? Amarello. Uy bülə. Başı sağa sola getməsə də ölmüşdü. Uy bülə deyir, qatardan qabaq keçəcək, tez elə. Görək nə olur axıra. Tez alamıq. Day yox, gəl, day get. Uy bülə. Qalxdı, gətirdi ola. Uy bülə. Təkər. Oy, sən amıq gözlə, sən gül sən. Ay bülə, get də. Ay, səni ondan. Qalxdı, gətirdi ya, uğraşım. Cidən bəxti gətirdi da, yəni. Могло быть и хуже, да? Бумбуря гетти. Да ему повезло, вот и все. Серджо Морелло всегда везло. Серджо Морелло хам шабах диатр. Кардаши им ша Морелло. Я снимаю вас с дела. Вы уже сильно наследили. Йох, мы с Ищтен тому, кто грохнул Гилотти. Гилотти не ордена на машанс берет. Может, и Серджо разберется. Серджо он без тапширлар ордермей. На бильмелям аккунда. Ay, heç nə, bəxti gətirir, uğraşan bir dənə. Он рулит профсоюзами, а значит, контролирует доки и получает долю от своей... Ay, heç nə, Morello onun pulunun böyük hissəsini Sergio verirmiş, qardaşıdır onun. Большей частью дохода. И как же до него добраться? Ay, necə çatmaq onu, оказаться в кустах, как парни. Мы можем развеять его по ветру. Особый заказ. Прикрепи это к стартеру под его тачкой, и он взлетит. Как только повернёт ключ. Ага, машинна кошмак лазер. Не роняй его, не тряси и не кури рядом. Вот и всё.
Qorxduğaş. Heç nə, bu necə aparımdır, heç nə. Əlindən yerə salma, titrətmə, yanında siqaret çəkmə. Elə bunu, Tommy. Öldür onu, Marellanı öldürdü bütün adamlara görə. Şərəfinə. Sadəcə bəxti gətdi ona. Bizim Tommy artıq söz danışmır, danışmaq sevmir. Bizim Tommy işi görməyi sevir və işi dəqiqliklə görməyi sevir. Ona görə də məlumat alır, sonra da gedir hücum eləməyə. Daha doğrusu işini görməyə. Yaxşı, gedək Sergionda mələdək, amma birinci dən normalli maşın götürək. İndi məni o yaxşı sürünən, hə bu da yaxşı sürünən maşın, hə götür bunu götür. Ən yaxşı maşın budur. Bundan başqası yalandır, o birisi hamısı ya təkərli tabutdur, ya təkərli karıbqadır. Normalli maşın bir dənə budur, həm sürətlidir, həm idarəsi əla. İndi gedirik Sergio Morello onu öldürməyə. Morello ilə bunların hamısı makaron adlarına oxşuyur. Bax, hara sürürəm. Ayda, o taxta körpünü görürəm, elə bilirəm ki, ora yol. Deyirəm, qoy sürətlə keçim. Eyb yox, adam buradan çatır. Aha, sırada polis, sırada bu yanda polis var imiş. Gəlib polisi vurardım. Uff, qıldaq keçdi ya. Yaxşı qutardıq. Görsünüz, maşının darəsi zordur. Amma o birisi maşınlarla belə risk dvijeniyalar eləmək olmur da. Risk hərəkətlər eləmək olmur. Sırada var, bura çırpsan. Dax, var məsəl üçün. Nətər yəni? Gözümü göstərmək istəyirdim də sizə ki, baxımdan arasında keçə bilir. Sophisticated, well-organized international operations. They owe their success to their brutality and to the many lawmen and Polislər bizi yenə tapa bilmədilər. Motosiklet sürə bilərik, görürsən düşür. Gözü görürüm, gözü düşüb, amma yox, inanmıram yolun ortasında, şəhərin ortasında motosiklet götürə bilək. Əslində, qaraja baxmaq lazımdır, bəlkə motosikletimiz də var, motosiklet sürərdik dəfəndə. City officials and public servants earn more than. Bu arada T düyməsinə siqnal vermək olurmuş. İndi öyrəndim. Plenty of people far worse off live without sin. As we have seen in Lost Heaven, standing up to the mob can be a dangerous game. Suspected mob hits carried out against officials in a number of American cities. Sevirəm də bu maşını. What are our state and federal governments doing to ease public concerns? What can we expect from J. Edgar Hoover and his BOI, now renamed the Federal Bureau of Investigations? Are we truly powerless in the face of such callous disregard for human life? We shall let you know if we ever receive answers to these questions. This concludes our special report. Is no longer out of reach thanks to Blue Heron Airlines. Visit Lincoln Park. See the grand. No dollar. Çatdıq deyir, səssiz hərəkət elə. Səssiz. Yaxşı, səssiz. Səssizlik mənim ikinci adımdır. Как бы к ней подобраться? Hadir Sergio'nun maşınıdır. Yolunu azmısan deyir, hə brat, yolumu azmışam. Sual, mən burdan necə keçim? Məni görməsin. Davay, maşına bomba qoyuruq, bax aşağıdan. Telefon butkasının içindən baxın vəziyyətə. Qoyundular, burnlarının altında maşına bomba qoydum, xəbərlərə də olmadı.
Ага. Да, буду дома к ужину. Ага, ахшам емейне дэм. Может, в выходные потанцуем? Бача, цхах, ахшам гэзэй. С дедушкой посидит. Кызымыз да гой бабасынан отырсын. Ай, бля. Да, я еще тут. Мэнэлэ да бурдаем. Йох, бля. Чёрт. Эй, нет! Чим дала о? О, чим и дала, бля. Йох, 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 йох. О боже, господи, боже мой. О, чим иди чё, лян? Марилла, сейн, машинында. Ой, бля, ай, бля. Мне трубку нужно. Винни. Винни, хаще похту. Всё очень плохо. Так, успокойся, Том. Что случилось, то случилось. Ты ничего не сможешь изменить. Удача Сержу испарилась. Что? О чем ты вообще говоришь? Сэм и Полли нашли его. Он в ресторане Джорджи. Далеко от тебя. Дуй туда со всех ног. Ай, блядь, я Серджи башка ердады. Яхш, кеде. Амах, дьян, его машин. Bak kim idi ölen? Təsadüf adam idi ölen onda belə çıxır. Yaxşı. Eş nə deyir, Sergio'nun bəxti bozduq oldu. Çünki tapdılar onu sistemlə poli. Biz isə polisin düz qabağına heç olmamış kimi gedirik. Biz heç saxlamırlar, maraqlanmırlar. Görəs sən nə etdin azıb burada, sən niyə belə resti etdin? Gilotti was gunned down while giving a speech at his own birthday party aboard the paddle steamer. Xəbərlərdə bizim Gilotti öldürməyimiz haqqında danışırlar. According to eyewitness reports, the assassin made a daring escape by motorboat, aided by a number of associates, all under the cover of a lavish fireworks display. The public nature of the slaying, as well as the degree of profession. Aha. Ардадас Серджо. Том. Алла. Ты как? Яхша санамах. Это бомба. Все сорвалось. Давайте бомба, блядь, я сейчас позову. А где он ультрасура даншарах? Дурушна бах, дурушна бах, амакан. Что за черня? Анас Серджо. У нас послание от мистера Сальери. Мистер Сальери, там мессаж бар. Ай, бля, йох! Дал... Neyse, başa düştünüz özünüz. Aha, ne oldu ha Sergio? Sür amak buradan. Ha, tökülüp sana sür, kaç atsan ha. Ne oldu alar? Bir tane onu vuramadı siz maşında, 3 sene Tommy Gunn'la. Ооо, мотосклет! Еее! Сен өл мотосклет! Давай, Томми! Давай! Ямых! Оны анасына ағылад! Давай, сүр! Онлар сатмақ лазымды! Томмини бұрып өлдірмәмиш. Замат. Томмин бағысына бақ. Кайф алыр езді. Ала, бәқті бағып. Aa, bu oyun mənim ürəyimi oxuyur. Çünki elə bu dəqiqə deyirdim ki, motosiklet istəyirəm sürmək ki, sırazı motosiklet verdilər. Motosiklet də dönmək bilmir, çətin dönür. Deyirəm, kayfarikdir polislər burada, şəhərin ortasında güllə səsləri, nə bilir, maşın arxası izə düşüb. Heç kimin vecinə deyil. Hələ bayaqdan bir dənə də polis görməmişəm, dayan. Mən necə güllə atım, ata bilmirəm güllə. Bu nədir burada qoydular? Ay! Oh, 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 yaxşı qutardım.
GTA Online olsaydın unutmuştum. Onların maşını ne deyib belə sürətli deyil. Mən ondan istəyirəm. Və öldük. Yox, ölmədik. Nə cəl keçdi biz oradan. İstəsək deməz keçə bilməzdim, mən təsadüfən keçdim. Tak. Sergio, sən artıq oy bilər. Nə də mitinqdir burada. Elə bildim polislər durub. Tomla Poli hanı bayaqdan gəlirdilər. Bəs mən güllə yoxdur, bir şeyim yoxdur. Mən necə bunu təqib eləyim? Necə bunu vurum, öldürüm? Yəni silahım olsaydı çoxdan öldürmüşdüm. Belə deyim də, bu kiçik səyahətimizin ilk saniyələrində vurub öldürmüşdüm sən. Aha, nəysə. Bax, uf, özür istəyirəm. Nəfs elədim ha. Sümüyünün xartıltısını eşitdimi? Xırt elədi sümüyü. Nə oldu? Doklara getdilər, gəmi yerinə. Oh, biri getdi. Qaldı Sergio. Amma xnağar, siz öldürün də o cındırı. Mənə burada hər bir döyüşçü lazımdır. Hər bir döyüşçü burada lazımdır mənə. Bu bir. Belə elədiyimə gəlin belə eləyim. Bu iki. Hardan qoyur mənə bir nəfər? Mənə kimsə hardansa qoyur. Xəritədə görürəm amma özünü görmürəm. Gördüm sən. Biraz aşağı. Biraz başını yuxarı tut da. Ya da ki belə eləyək. Onda səndəki də onsuz da eyni silahdır. Göləmi götürüm elə. Uf. Kimdir mənə? Oy, canım qılıymış ki. Burada can da var. Gözdə qoy canımı da. Gözlüyün canımı doldurum, gəlirəm. Səbr eləyin. Tak, bir nəfər xəritədə görürəm. Bu qıraqda. Hardan? Görmürəm axı özünü. İndi gördüm. Canım belə... Hardan qoydular bax mənə? Mənim canım niyə qıla düşdü bir anlıq? Canımı incə nəz doldurdum ey. Çətinəmi qoymuşam bilmir. İrəli gedirəm deyir Thompson'dan. Thompson silahından. Əlindəki məndə də adamda Thompson'dur belə çıxır, yoxsa... Hardan? Uy bilə, sniper. Vəziyyət poxdur. Granatım da yoxdur. Molotovum da yoxdur, amma orada molotov qışqırır kimsə. Vay bilə. Qaç! Qaç, stamıq! Öldüm, al. Hələ buna, hələ bu ağıllıya bax. Bir dənə sniper qaldı. Bir dənə sniper qaldı. Elə ən böyük də problem odur. Çünki buna baxın, güllə geri çatmır. Ona tapancanı götürək. Öldü mala? Öldü. Yaxşı, gedək. Mənə Thompson gülləsi lazımdır. Kimdə var Thompson gülləsi? Götürdüm. Kimdə var idisə götürdüm.
Bunun ne silahı vardı? Gözde görüm. Aha, silahı göydə qaldı bunda. Yaxşı bir yox. Bizə əsas silah deyə, bizə əsas o cındırı öldürməkdir. Qaçdı yenə. Canım yenə qırdı. Yaxşı, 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 yaxşı. Necə eləyək, necə eləyək. Molotov atırıq uğraş. Ə, yox, damıq, çıx da bura çıx. Evlə gedək. Aha, Taylor onu deyir. Kruga al, hə, tökülüb sən, kruga aldın. Hardan? Gül kimi gedir deyə. Bəhmə zələdilər. 23 gülləm qalıb. Adamı görürəm, maşın arxasındadır. Özünü görmürəm, xəritədə görürəm ki, maşın arxasındadır. Və gülləm də azdır, burada oh. Gülləm azdır dedim və can da yoxdurdum burada. Hər şey var ki burada. Mən yaşadım. Tak, maşın arxasındadır. Ya da ki burada. Topuş deyə, mən vaxt güllə atıram. İki dəfən çox güllə lazım olur öldürməyə. Necə? Hardan? Aha, snayper, əla. Snayper deyil, tüfəngdir, nədir, belə bir şeydir. Başqa? Bir nəfər də var, amma görmürəm hardadır. Vav, bir şey kosmosa baxır. Buradayım, amıq. Tak, Sergio hara rədd oldu? Biz burada bunları güllələyənə qədər Sergio şəhərinin o bir başına gəlib çıxa bilərdi. Əlayam da. Güllə dəyişməyə vaxt. Sənin anan. Qəşək gedirdim da. Çox əla gedirdim. Mən niyə bura gizləndim? Tələsdim mi? Tələsən təndirə düşər. Çox mənasız ölüm idi. Cidden. Amma azından çox uzaqda dirilmədim. Burada dirildim. Hara attım molotov mən. Yandırdım kimisə. Təsadüfən oldu, amma yandırdım deyəsən. Bu nə güllə atmaqdır? At da düz. Canıma bax, amıq. Canıma bax. 14 gülləm var və canımda. Sürə, sür. Çıx, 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 çıx. Lomi, bilət. Gəl, ay, Lomi, gəl. Gülləm var. Yoxdur. Day, bunu da öldürə bilməsəydim, day. Bunlar yandılar, bunlar nə əcəb yaşayırlar hələ də. Ona bax, biri kül olub. Aha. Çətin vəziyyət. İki dənə qoydum yuxarıdakına. Üç dənə qoydum. Dörd dənə qoydum. Öldü, vso, şükür. Midir orada bombalaq açdı. Bu da öldü, iki dənə qalıb, iki nəfər qalıb. Birini gördüm. Yanıb, kül olub. Tak, bir nəfər var, ha, gördüm. Tərpən bu tərəfə biraz, ha. Biraz da gəl bura. Biraz da, biraz da, çüçüt, ayağınıza göstər oradan. Azca gəl. Amma vaxtım yoxdur da, gəl də, nə olar ki. Gəl, onsuz da öləsiz.
Ay sağ ol. Так, görə bunların külləsi var mı? Var. Amıq, mən sənə pul verəm. Bütün doklar şey deyib çevirəcək bir dəqiqə deyir. Yaxşı, gedək. Aha, can paketi görürəm, amma lazım bunu götürməyə olsa. Lazım olacaq səbək. Ha, ala, molotov atmaq istəyirdi göy mənə. Ən ağır isəm, parkur göstərmək vaxtı, damıq. Can doldur. Aha, gölləm qutardı. Çox pis. Çox az güllələr var. Bunlar. Necə bunlar az güllə gətirir özlərinə? Burada güllə var. Olmamış olmaz. Ha, sən kimsən? Sən deyir. Ha, mən. Bəli. Nəsə olsa burada can da var. Ha, nə oldu? Bu bir. Aha. Yaxşı. Aha, çox əla yerdə durmuşam da mən. Ha, yox. Tak, məni aha, nə qarsan amıq. Əfsəyə bundan zəif tanıdı. Nə idi o, Tommy Gunn idi, hə. Nə oldu, nə deyir? Tüfəngə bağla, tüfənglərə bağla. Tüfənglərdə nə? Ay yox, hala nə? Ay, kör olmuşam ya. Tüfəngi nə damıq? Nə elədim indi mən? Ha, qatarları tormuzlardan çıxar. Öz üçün geçsinlər. Partlayıcı maddədir o. Skladın içinə girmək üsulu tapın. Bunu buraxırıq, dağıdır oranı. Bu qədər bəhs et. Fırra bu silaha hazırlaş, içəridə ət olacaq, ət çəkən. Bu nə damıq deyir, qatardır? Yox, vertolyot! Molotov atana qədər özüm, mənki mənə dəydi. Tapanca daha dəqiqdi, belə baxanda. Canım qıldı. Burada güllə var. Fikir vermişsiniz də, yəni bir daha təkrar edirəm. Mən alışmışam GTA-nın mexanikasına güllə atmağa. Uf, nəbsə oldu la. Burası GTA-da belə temalar yoxdur. alışmışam GTA mexanikasına, yəni iki gülləyə Papadaniya ölür. Burada amma heç silah bir düzəməli vurmur. İki, Papadaniya vurmaq bir tərəfə, güllə dəyir, incitmir. Rezin güllələr dələ bilir. Amıq, nə istəyirsən? Pul istəyirsən? Mən sana pul verərəm. Yox, amıq, sən canını götürməyə gəlmişəm. Oynadıq bəs, deyilə bilsən, mən öldürə biləsən, hər yer... bəxtin gətmədi. Mənim də gülləm yoxdur. Amıq, nə güllə yoxdur? 100-dən çox gülləm var idi, ə? Demişdim, amıq, sən məni öldürəməyəsin. Sən görünətlər öldürəməyəsin. Bir sürü qabili oxşayır, ona bax. Ne takoy ty vizuchiy, gavnyuk. Elə də baxdım, gəldim. Yox! Yox! Oy bülə, yazığı diri-diri yandırdıq, partladıq. Partladıq nə dala, partladıq. Bəxti gətirərmiş. Burada bəxti gətirə bilmədi, təəssüf ki, nə pis oldu.